81 nömrəli çalışmada demək verilmiş ədədin kəsr hissəsi soruşulur. Bildiyimiz kimi ədəd x-sa, ədəd hər hansı bir ədəd onun tam hissəsi ilə kəsr hissəsinin cəminə bərabərdir. Və ədədin tam hissəsi onu aşmayan ilk ən böyük tam ədəddir. Burada kök altda 41 ədədinin də tam hissəsi 6-ya bərabərdir. Əgər biz burada kök altda 41 minus 16-nın tam hissəsi tapmaq istəsək, onda o olacaq 6 minus 16 və bərabər mənfi 10. Deməli, kök altda 41 minus 16-nın tam hissəsi mənfi 10-dur. Bunu gətirib burada bərabərlikdə nəzərə alsaq, onda demək 41 minus 16 ədədinin tam kəsr hissəsi belə olacaq. X, yəni ədədin özü minus 16 səgər 10. Vay görə ki, orada demək, çıxmaq mənfi 10 eləyəndə bu eləyəcək, işarə dəyişəcək, olacaq 41 minus 6. Bu da eləyəcək, haradasa, demək, yeyməndi. Qeyd olunmasa da, yeyməndi edilmiş. Sizə növbət tapşırığımıza. Növbət tapşırıqdan belə bir məsələdir. Məsələn, belədir. Demək, düz bucaqlı üst bucaqda düz bucaq təpəsində çəkilmiş median katetlərdən birinə bərabərdir. Beton uzun 10 cm olduğunu bilərək böyük kateti tapın. Demək, məsələ biz belə yanaşacaq. Düz bucaqlı bucaq çəkilir. Tutaq ki, bu bizim olsun düz bucaqlı bucağımız. Burada bu da olsun median. Deməli, bu x median katetlərdən birinə bərabərdir. Bu düz bucaqı da olacaq x. Ona görə ki, bunun xaricinə çəkilmiş çevrəyə bildiyimiz kimi bax, bura düşür. Demək, buradan da şərti qurulan bu 5-dir. Bu da 5 olacaq. Demək, bunların hər biri 5 olacaq. Buradan da bu kateti tapmaq üçün bu göstərdiyimiz kateti böyük katet. O da bərabər olacaq böyük katet. Kök altında demək, bu petonuz eləyəcək 10 kvadrat 100 çıxmaq 25. Bu da bərabər deyil 75. Bu da eləyəcək 5 kök altında 3. Bunu da cavab eləyəcək B bəndi. Verilib burada. B bəndi. Keçək növbəti sualımıza. Belədir ki, x kvadrat minus 3, x plus 4, x minus 6, a. Çox əlisini vururları ayrını. Onun üçün biz qurumları ayırmaq qaydasını əməl edirik və toplanılara fikir veririk. Q
planlaşdırma üsulunu tətbiq edir. Demək, burada belə olacaq ki, yazaq. Demək, 2x kvadrat. Plus 4 ay qız. Belə yazaq. Belə nə olur? 4 ay qız. Sonra 3x-ını. Demək 6 anı. 6 anı. Qruplaşdıraq. Birinci ikisindən, bunların ikisindən çıxır. 2 qız. Burada qalacaq x plus 2a. 2a. Sonra burada 3 çıxacaq. Qalacaq x plus 2a. 2a. Buna bərabərdir. Bunların İçindən də çıxacaq x plus 2a. Deməli, içində varlığımız olacaq 2x minus 3. Deməli, burada ödəniş şansındadır. Gəl baxaq, mübahisə eləyək. Demək, x plus 2a, 2x minus 3, b bəndi. Bəyvəndiyi ödəniş. Sonra gələk 84 nömrəli tapışırıqa. 84 nömrəli tapışırıqa biz belə elə bilərik. Demək, odula aid çalışmalı. Odula aid çalışmalarda mənfi ədədin modulu müsbətə bərabər dəksinə müsbət ədədin modulu özünə bərabərdir. Və buradan biz misalı həll edək. Deməli, 6 minus kök altında 6 zəyər kök altında 6 birinci moduldakı ədəd müsbət ədəddir. Müsbətdir. İkinci moduldakı ədəd mənfi ədəddir. Deməli, burada özü çıxacaq. Burada isə əksi çıxacaq. Əksi çıxacaq. Mən hesablamalar aparsaq. Demək, 6 minus kök altında 6 minus kök altında 6 plus 6 bölünəcək 12 minus 2 kök altında 6 görürək var mı cavab? Cavab D bəndi. Cavab D bəndi. Sağ olun, gələn görüşlərə.